Tamam. Müəllim, indi bilsən nə soruşacaqsınız ki? İndi hal-hazırda mövzunu izah edeyim. Sizdən soruşacağım. E, Çoxalma formaları, inşallah ikinci 40 dəqiqədə. Çoxalma formalarıdır. İnsanın embrional inkişafının mərhələləridir. Ondan sonra gametogenez prosesidir. İki qat mayalanmadır. O hissələri soruşacağım. Yaxşı. Tamam. Deməli, mövzumuz makrotəkamülün dəlilləri. Elə bilirəm ki, keçən dərs biz makrotəkamülün paleontoloji və embrioloji dəlillərini e, soruşduq. Qalıb müqayisəli anatomiya dəlilləri. Deməli, müqayisəli anatomiya dəlilləri. Yəni, biz canlıların anatomik quruluşunu müqayisə edəcəyik və bu mövzuda biz hansı anlayışları öyrənərik? Deməli, divergensiya, divergensiya adından bəlli olduğu kimi əvvəlində di sözü var. Di, ayrılma, yəni latınca divergere ayrılma deməkdir. Divergere ayrılma deməkdir. Burada həyat şəraitinin fərqli olması nəticəsində canlı orqanizmlərdə əlamətlərin şaxələnməsi, əlamətlərin ayrılması deməkdir. Sonra var konvergensiya. Konvergensiya deməli konvergere yaxınlaşmaq, oxşamaq deməkdir. Aha. Adından bəlli olduğu kimi mühit şəraitinin oxşar olması nəticəsində bəzi canlı orqanizmlərdə quruluşun oxşar olması. Yəni, məsələn, biz düşünək, dənizdə üzməklə əlaqədar olaraq balığın və balinanın bədəni quruluşunun oxşar olması. Baxmayaraq ki, bunlar fərqli siniflərin nümayəndələridirlər, amma məsələn, bədən üzməyə uyğunlaşıb, yəni üzgəclərə malikdirlər. Bu konvergensiya anlayışıdır və bunlar nəticəsində homoloji və analoji orqanlar da yaranmışdır. Bu mövzuda biz bu terminlərə də diqqət eləməliyik. Homoloji orqanlar. Homoloji orqanlar nədir? Mənşəcə eyni, amma quruluş və funksiyası fərqli olan. Quruluş və funksiya fərqli. Yəni, biz buna nəyə misal göstərə bilərik? Məsələn, deyək ki, mənşəcə eyni insanın və yarasanın ətrafı. Yəni, burada insanın qolu və yarasanın ön ətrafı. Burada insanın qolu, yəni məsələn tutmağa uyğunlaşıb, amma yarasanın ön ətrafı qanada çevrilib uçma funksiyasını yerinə yetirir. İkisi də ön ətrafdır, amma quruluşu da fərqlidir, xüsusiyyətləri də fərqlidir. Məsələn, deyək, noxudun bığcığı və
kaktusun tikanı. İkisi də yarpaq mənşəlidir, amma biri bığcıqdır. Məsələn, dayağa dırmaşmağa xidmət edir, biri tikandır, artıq su buxarlanmadan qoruyur. Yəni, bu kimi nümunələri biz homoloji orqanlara aid edə bilərik. Bir də var analoji orqanlar. Analoji orqanlar nədir? Bu, homoloji orqanın əksi nədir? Mənşəcə fərqli, amma quruluş və funksiya oxşar. Quruluş və funksiya oxşar. Yəni, buna biz nəyə misal göstərə bilərik? Məsələn, deyək ki, kaktusun və yemişanın tikanı. Biri gövdə mənşəlidir, biri yarpaq mənşəlidir. Amma hər ikisi tikandır. Məsələn, həm müdafiə, həm də su buxarlandırmanın qarşısını alır. Alma funksiyasını yerinə yetirir. Başqa bir nümunə desək, məsələn, dana dişi və köstəbəyin ön ətrafı. Hər ikisi qazmağa uyğunlaşıb, amma dana dişi həşəratlara aiddir. Onlarda ətraf, yəni dəri törəməsidir. Amma köstəbək də həqiqətən ətraf sayılır. Daha sonra biz desək, başqa bir nümunə desək, nə deyə bilərik? Deyək, kəpənəyin və quşun qanadı. Kəpənəyin və quşun qanadı. Kəpənəyin və quşun qanadı. Hər ikisi qanaddır. Yəni, quruluş cəhətdən oxşardır, amma kəpənəyin qanadı, yenə dediyim dana dişidə olduğu kimi, bunlarda dəri törəməsidir, amma quşun qanadı ətrafdır, ön ətrafdır. Bu oldu, deməli, müqayisəli anatomiya dərlərində olan bəzi terminlər. Bir də burada qaldı atavizm və rudimentlər. Deməli, rudiment. Yəni, bunlar əsasən ixtisar olunan, qısalan, müəyyən bir funksiyası aşkar olunmayan orqanlardır. Bu, həm insanda var, həm də müxtəlif canlılarda var. Əvvəlcə digər canlılarda olanları, yəni əsasən də heyvanda olanları deyim. Deməli, heyvanlarda. Heyvanlarda hansı rudimentlər var? Məsələn, kivinin qanadı. Kivi adı quş var, onun qanadı. Ondan sonra, deməli, balinanın arxa ətraf qurşağı. Arxa ətraf qurşağı. Ondan sonra biz deyə bilərik ilanın ətraf sümüyü. Daha sonra biz məməlilərdə Salam müəllim. Salam. Üçüncü, göz qapağı. Ondan sonra biz nə deyə bilərik? Köstəbəyin və kor siçanın gözləri. Daha sonra bəs eləyər məncə və s. Yəni, heyvanlarda ixtisar olunan, müəyyən funksiya yerinə yetirməyən
orqanlar rudimentdir. Yəni köstəbək və kor siçan torpağın altında yaşadığına görə, yəni onlar qaranlıq mühitdə yaşayırlar və onların gözə ehtiyacı olmur. O cəhətdən onların gözləri rudimentdir. Və insanda da müəyyən rudimentlər var. İnsanlarda, yəni məsələn deyə bilərik, seyrək tük örtüyü, yəni bədən üzərini örtən seyrək tük örtüyü. İnsanda qulaq heyvanı əzələsi, ağıl dişləri, appendiks çıxıntısı, ondan sonra yəni digər məməlilərdə olduğu kimi üçüncü göz qapağı, daha sonra insan üçün nə deyə bilərik? Nə deyə bilərik? Hələlik bunlar yadıma gəldi, qeyd elədik. Deməli, rudimentləri Müəllim, bəli. milçək var deyə rudiment qanadlı. O da olar. Milçəyin rudiment qanadlı deyəndə, yəni milçəklərdə birinci cüt qanadlar inkişaf edib, ikinci cüt bəli, rudiment sayıla bilər məncə. Yəni arxa qanadlar rudiment sayıla bilər. Aha. Digər terminimiz, daha doğrusu mövzunun axırıncı termini atavizmdir. Atavizm atavus uzaq əcdad deməkdir. Mənası atavus uzaq əcdad. Yəni canlının özündə normal halda inkişaf eləməyən, onların əcdadlarında, yəni daha əvvəl olan canlılarda rast gəlinən xüsusiyyət. Yəni insanlar üçün daha çox biz atavizm anlayışını deyirik, amma təbii ki, biz heyvanlarda da atavizm anlayışını istifadə edə bilərik. Mən şəxsən, yəni meymunla bağlı testlə rastlaşmışam. Məsələn, meymunlarda atavizm sayıla bilər. İnsana bənzər meymunlarda məsələn atavizm sayıla bilər. Quyruğun olması. İnsana bənzər meymunlarda normalda quyruq olmur. Quyruğun olması onlarda atavizmdir. Və yaxud yəni məməlilərin istənilən bir növündə üçüncü göz qapağı əgər inkişaf edirsə, bu atavizm sayılır. İnsan üçün atavizm sayılacaq nə? Bədənin sıx tüklə örtülü olması, deməli, insanda bədənin sıx tüklə örtülü olması. Ondan sonra qulaq heyvanını hərəkət etdirə bilmək. Bəzi uşaqlarda bu olur. Yəni görmüşük. Hərəkət etdirə bilmək. Ondan sonra insanda yenə meymunda dediyimiz kimi, istənilən məməlilərdə olduğu kimi üçüncü göz qapağı inkişaf etsə, yəni üçüncü göz qapağının inkişafı daha sonra insanda məsələn deyək 5 əkizin dünyaya gəlməsi.
Yəni müxtəlif vaxtlarda 5 uşağın dünyaya gəlməsi atavizm sayılmayacaq. Amma 5 eyni və yaxud 5 müxtəlif yumurta əkizi dünyaya gəlibsə, yəni bu normal hal deyil. Bunu biz atavizm olaraq götürə bilərik. Yenə də yəni bunları xatırladım, ola bilər bəlkə nə isə yaddan çıxarmış olam inşallah, yəni testlərdə və yaxud siz e, suallarda soruşsanız yadıma düşsə əlavə edərik. Bu oldu müqayisəli anatomiya dəlilləri. Yəni qaytarıram əvvəlki səhifəyə, nanı burada olmayıb. Yəni onları da nəzər yetirsək, müqayisəli anatomiya dəlillərində biz öyrəndiyimiz terminlər divergensiya əlamətlərin ayrılmasıdır müxtəlif mühit şəraitində, konvergensiya əlamətlərin yaxınlaşması, oxşaması, homoloji orqanlar mənşəcə eyni, quruluş və funksiyacə fərqli olan orqanlardır. Analoji orqanlar mənşəcə fərqli, quruluş və funksiyası oxşar olan orqanlardır. Və rudiment ixtisar olunan, öz normal funksiyası olmayan orqanlar, atavizm isə uzaq əcdadlarda olan əlamətlərin hal-hazırki fərdlərdə üzə çıxmasıdır. Davam edirik növbəti mövzumuzla. Növbəti mövzumuz təkamülün istiqamətləri və yolları. Təkamülün istiqamətləri və yolları. Təkamülün istiqamətlərini, həm də yollarını elə bilirəm ki, Severtsov və Schmalhausen. Severtsov və Schmalhausen. Deməli, elmə daxil edib, yəni bunlar müəyyən etmişlər. Əvvəlcə istiqamətlərini desək, deməli, 2 istiqamət olub. 2 istiqamət. Deməli, 2 istiqamət nədir? Yəni, bir-birinin əksi olan istiqamətlər progress, buna tərəqqi də deyilir. Bioloji tərəqqi və regress. Regress isə tənəzzüldür. Tərəqqi inkişaf etmək, yəni inkişafda olan növlər, progressdə olan növlərdir. Get-gedə sayı azalan, nəsli kəsilməkdə olan növlər isə tənəzzüldə olan növlərdir. Bunlara da bəzi nümunələr deyə bilərik ki, məsələn, deyək ki, cücülər, qurdlar, ondan sonra deyə bilərik, nə deyə bilərik? Siçanlar, dovşanlar və s. Yəni, rahat çoxala bilən canlılar, əsasən bunlar tərəqqidə olan canlılardır. Regressə isə deyə bilərik, məsələn, fili deyə bilərik, kərgədan, bizon və s. Yəni, bunlar getdikcə sayı azalan və nəsli kəsilməkdə olan növlər hesab olunur. Və təkamülün... Müəllim, Bəli. bunlar testdə progress, regress ingilis dilində düşür. Ya Progress, tərəqqi, regress kimi də tənəzzül. düşə bilər. İngilis dilində deyəndə, yəni biologiyada bu terminlər var. Yəni, progress kimi də düşə bilər, tərəqqi kimi də düşə bilər. Aha. Yəni, var bu terminlər, ona görə öyrənməliyik, bilməliyik. Deməli, təkamülün 3 yolunu müəyyən edib, yəni eyni alimlər 3 yol hansıdır? Deməli, biri aramorfozdur. Biri idoadaptasiyadır. Biri də ümumi degenerasiyadır. Aramorfoz, azomorfoz yazmışam. Aha. Aramorfoz canlıları yüksəlişə aparan iri təkamül dəyişkənliyidir.
iri təkamül dəyişkənliyi. Yəni, aramorfoz nəticəsində hansı taksonlar yarana bilər? Fəsilədən iri olan taksonlar. Yəni, dəstə, sıra, sinif, tip, şöbə, aləm və s. İdioadaptasiya uyğunlaşmadır. Uyğunlaşma əlamətləri, yəni uyğunlaşmaya aid nə varsa, yəni mühit şəraitinin dəyişməsinə uyğun olaraq canlılarda müəyyən əlamətlər yaranır. Buna biz uyğunlaşma deyirik. İdioadaptasiyada yarana bilər növ, cins və fəsilə. Ümumi degenerasiya isə sadələşmədir. Sadələşmə və ya yox olma da deyə bilərik. Deməli, və ya yox olma. Yəni, buna məsələn biz nümunə göstərə bilərik. Öküz soliterində həzm sisteminin olmaması, həzm sisteminin yox olması, ondan sonra sinir sisteminin sadələşməsi, və s. Yəni, qızıl sarmaşıqda məsələn, səhv eləmirəmsə, kök yoxdur. Və yaxud qovuqlu bitki var, onlarda məsələn kök yoxdur. Yəni, bəzi orqanların yoxa çıxmasını biz ümumi degenerasiya deyə bilərik. Aramorfozlara indi yazmıram, şifahi olaraq bir neçə nümunə deyim ki, məsələn, desək, qapalı qan dövranının yaranması aramorfozdur, fotosintezin yaranması aramorfozdur. Məsələn, deyək, 3 kameralı ürəyin yaranması, məsələn, amfibilərin yaranmasına səbəb olub. Ümumiyyətlə, qapalı qan dövranının yaranması, yəni, bu bir çox siniflərdə, bir çox tiplərdə mövcud olan bir şeydir. Yəni, tipdən hətta daha böyük bir anlayış kimi düşünə bilərik onun yaranmasını. Sonra, məsələn, deyə bilərik, ağciyər tənəffüsünün yaranmasına aramorfoz deyə bilərik. Ondan sonra, məsələn, ətrafların yaranmasını aramorfoz deyə bilərik. Nə bilim, qəlsəmənin yaranmasını, xordanın yaranmasını, yəni bu tipli əgər həmin o anlayışın yaranması ilə daha iri taksonlar əmələ gəlibsə, formalaşıbsa, biz ona aramorfoz deyə bilərik. İdioadaptasiya adi məsələn, kaktusda dedik, yarpağın tikana çevrilməsi, və yaxud deyək ki, öz-özünə tozlanmaya, küləklə tozlanmaya, həşəratla tozlanmaya olan uyğunlaşmalar, bunlar hamısı idioadaptasiyaya olan nümunələrdir. Aha, bununla bitirdik, keçirik yeni mövzumuza. Bununla bağlı sualınız varsa buyura bilərsiniz. Yoxdur ki. Özlər. Cavab olunur. Səsiniz gəlmir. Yatıb eləməmişsiniz ki. Xeyr, yoxdur. Xeyr, mənim yox. Mənim də yox, mənim. Tamam. Deməli, yer üzərində həyatın yaranması. Yəni, demək olar ki, ən belə xoşum gəlməyən mövzulardan biri də budur. Yəni, demək olar cəfəngiyatdır. Yəni, belə düşünürəm, bu mənim şəxsi fikrimdir. Yəni, bu mövzuda yəni, çox fikirlər elə fərziyyədir. Yəni, bunun doğruluğunu demək olar sübut eləmək məncə, yəni heç kim onu elmi dəlillərlə sübut eləyə bilməz. Sadəcə fərziyyələrdir, yəni fikirlərdir. Bizim vaxtımızı alırlar ki, biz belə şeyləri vaxt sərf edib öyrənə yadımızda saxlayaq. Bu mövzuda biz yəni testlərdə düşə biləcək anlayışları gərək diqqət eləyək, yadımızda saxlayaq, yəni əsasən də testlərə cavab verə bilmək üçün. Və həyata tərif verən alimlər biri Engelsdir, biri Wolkenstein'dir.
Wolkenstein. Aha. Engels nə tərif verib? Deməli, həyat deyir ki, zülallı cisimlərin yaşama üsuludur. Deməli, əsas Engelsin tərifində diqqət olunacaq zülaldır. Yəni, harada zülal varsa, orada həyat var kimi düşünmək olar Engelsin fikrinə görə. Wolkenstein zülallardan əlavə həmçinin nuklein turşularını da əlavə edib. Yəni, zülal və nuklein turşuları. Aha. Zülal və nuklein turşuları və bu cəhətdən deyir ki, həyat zülal və nuklein turşularından qurulmuş, öz-özünü tənzimləyən, özünü törədən, ümumiyyətlə canlılar açıq sistemdir. Daha sonra lazımsız fikirlərdən biri Van Helmont. Siçanların çirkli paltardan yaranması. Siçanların çirkli paltardan. Müəllim, Bəli. bunlar indi biologiyaya görə doğru götürülür ya doğru götürülmür amma Doğru yenə götürülür öyrənmək. deyəndə bunlar sadəcə fərziyyələrdir. Yəni həyatın yaranması ilə bağlı qeyd olunan fikirlər. Yəni bunun doğruluğunu, yanlışlığını məncə hər kəs özü üçün düşünməlidir ki, yəni bu fikir doğru ola bilər yoxsa yox. Yəni onlar demir ki, doğrudur. Məsələn, biz adi təkamül təlimində keçdik. Yəni müxtəlif fikirlər. Karl Linneyin öz fikri, məsələn, orada kreasionizm ilahi qüvvə tərəfindən yaranma, Lamarckın öz fikri, Lamarck deyir ki, belə ola bilər, Darwin deyir ki, bu cür ola bilər. Yəni təbii ki, biz də hər birimiz müstəqil insanıq. Allah bizə ağıl verib, dərrakə verib, düşüncə verib. Yəni onlar bu fikrin nə səbəbdən belə deyildiyini, yəni yüngülvari qeyd edirlər. Biz də düşünürük ki, belə ola bilər, yoxsa ola bilməz. Aha. Sadəcə biz onu fikir olaraq, yəni testdə düşsə yaza bilək deyə fikir olaraq yadımızı saxlayırıq. Təbii ki, hər hansı bir fikrin doğruluğunu, yanlışlığını müəyyən edə bilmək üçün o fikrin mahiyyətini biz müəyyən qədər də məlumatlanmalıyıq. Daha sonra özümüz üçün qərar veririk də, yəni doğru, yanlış olmasın. Tamam. Növbəti Parases. Həkim, kimyager Parases. Parasesdə fikir irəli sürüb, insanın süni hazırlanması fikri, buna da homunculus deyib. Homunculus. İnsanın süni hazırlanması. Aha. Keçdik sonra fərziyyələr. Yəni ilk olaraq alimləri qeyd elədik. Fərziyələr də ilkin fərziyələr olaraq 4 fərziyyə olub. Deməli, birinci fərziyyə olub vulkan püskürməsi. İkinci fərziyyə olub buzlaqlar. Sonra dağlar ətəyində su. Dağlar ətəyində su. Daha sonra panspermiya fərziyyəsi. Deməli, vulkan püskürməsi, yəni güya vulkan püskürməsi nəticəsində müxtəlif maddalar çıxıb, yəni yer dərinliklərindən, yəni orada güman edirlər ki, həyatın izləri aşkar olunub, yəni qədim müxtəlif canlılar orada rast gəlinə bilər. İkinci fərziyyə buzlaqlar, yəni buzlaqların altında bilirik ki, yəni bilmirəm, coğrafiyadan, bəlkə də başqa fənlərdən yadınızda olar ki, buzlağın altında, yəni buzun altında temperatur müsbət 4 dərəcə olur. Yəni müəyyən temperatur var, qeyd edirlər ki, güya orada buzlaqlar günəşin ultrabənövşəyi şüaların təsirindən həmin o buzlağın altında olan canlı maddələri qoruya bilərdilər. Yəni ehtimal edirlər ki, ola bilər olsun. Dağlar ətəyində suda müxtəlif nühurlarda zətdə canlıların yaranması ehtimalı. Panspermiya isə kosmosdan
başqa planetlərdən yer üzərinə canlının gəlmə ehtimalıdır. Burada panspermiya fərziyyəsində bəzi alimlərin adları var. Yəni fərziyyənin müəllifi, yaradıcısı Richter olaraq qeyd olunur və onu təsdiq edənlər Arrhenius və Arrhenius'u da təsdiq edən Vernadski olur. Alimlər bəlkə ola bilər ki, düşsün alimlərin adlarını yadınızda saxlayarsınız. Digər sonraki fərziyələrdən biz abiogenez fərziyyəsi var. Deməli, abiogenez. Sonra biogenez fərziyyəsi var. Həyatın əbədiliyi var. Avtotrof yaranış fikri var. Avtotrof yaranış. Sonra heterotrof yaranış var. Bunlar müxtəlif fikirlərdir. Abiogenez, yəni canlı cansızdan yaranır. Canlı cansızdan yaranır. Yəni bu fərziyyənin müəlliflərindən məsələn biz Aristotel deyə bilərik. Oparin deyə bilərik. Sonra kimi deyə bilərik? Orada var idi ki, Holden var idi. Yəni Oparinlə razılaşmışdı. Biopoez fərziyyəsi var idi. Biopoez də ayrı bir fərziyyə kimi qeyd edə bilərik. Elə onu yazarıq. Elə burada bu aralarda qeyd edeyim. Biopoez. Biogenez fərziyyəsi canlıdan yaranmasıdır. Canlıdan yaranıb. Əsasən də biopoez fərziyyəsinin müəlliflərindən Redini və Pasteri deyə bilərik. Redi və Pasteur. Vaxtımız qısalır, biraz sürətli danışıram. Həyatın əbədiliyində həm canlı cansızdan, həm də cansız canlıdan yaranır. Avtotrof yaranışda ilk canlılar avtotrof olub, yəni bu fikri irəli sürüblər. Heterotrof yaranışda isə ilk canlılar heterotrof olub deyə belə bir fikir irəli sürüblər. Və həyatın əmələ gəlməsini müasir pillələri, birinci pillə, ikinci pillə və üçüncü pillə. Birinci pillədə zülal və amin turşuların yaranması, ikinci pillədə özü maddələrin qatılaşması, yəni koaservat damlaları, üçüncü pillədə isə nuklein turşularının yaranması və özünü törətmə qabiliyyətinin əmələ gəlməsi qeyd olunur. Elə bura qədər mən sizə verəcəm. Yəni qalan hissə, bir də axırda cədvəl, inşallah onu gələn dərsimizdə sizinlə öyrənərik. Yəni bura qədər deyəndə sizə deyim də, orada ehtimal olunan bioloji membranın yaranma sxemi var. Yəni o səhifəyə qədər, o səhifə daxil deyil. Tamam. Sağ ol müəllim. Sualınız, çətinliyiniz olsa qrupa yaza bilərsiniz. Yenə cavablandırarıq inşallah. Hardan hara qədər dediniz? Hardan, yəni keçən dəfə hara qədər soruşmuşdumsa, səhv eləmirəmsə müqayisəli anatomiya dəlillərindən.